6 saniyə vaxtınız qalır. Prezidentliyə namizəd Fərəc Quliyev. Buyurun Fərəc bəy. Dəyərli soydaşlarım, mən toxunduğum problemlərdə davam eləmək istəyirəm ki, əgər bizim insanlarımıza sahib çıxmağımız qaydasında olmazsa, bizim insanlarımıza başqaları sahib çıxacaqlar. Bir millət əsgərinə sahib çıxmazsa, onun torpaqlarına düşmənlər sahib çıxacaq. Bir millət ziyalısına sahib çıxmazsa, onda onun qafasına başqa millətlərin və dövlətlərin, düşmən dövlətlərin zihniyyəti doldururlar. Yaxın zamanlarda bizim ziyalılarımızı Moskvada Valodinlərin bağrına basmasına şahid olduq. Onların Rüstəm İbrahimbəyovun sənayesindən Azərbaycana qarşı 12 iyulda Moskvada Cərrahiyyə İnstitutunun Aksalında Azərbaycana qarşı ciddi şəkildə təxribatlar yönəldilməsinə şahid olduq. Biz insanlarımızdan imtina eləməli deyilik və onlara sahib çıxmalıyıq. Adamlarımıza sahib çıxmaq çox da çətin məsələ deyil. Müəllimlərimizin, alimlərimizin durumunu dəyişmək çox asan məsələdir. Əgər mən büdcəyə bağlı parlamentdə məsələlərə toxunmuşdum. Elmlər Akademiyasına 74 milyon manat vəsait ayrılırsa, bu gülməli bir rəqəmdir. Mən Polşada oldum, orada təkcə bir universitetə 120 milyon euro vəsait ayrılmışdı. Mən Volskidən soruşdum ki, bu qədər vəsait bir universitetə niyə ayırıblar? Adam deyir ki, biz Avropa təhsilatlarına kadr hazırlayırıq və təsəvvür edin ki, keçən il onların səyi ilə Polşaya 78 milyard euro əvəzsiz vəsait verilibdir. Yəni, insana qoyulan investisiyanın ən azından maddi cəhətdən də əvəzi ödənilir. Biz də insanlarımıza dəyər verməliyik, onların əvəzini almağı da yaxın zamanlarda görəcəyik. Nə böyük şeydir ki, bizim müəllimlərin vəsaitini artırmaq? Təkcə küçələrin bərpası, şəhərin bərpası adı altında israfçılığa yol verilən vəsaiti toplasan, 3-4 dəfə artıq müəllimlərə, həkimlərə pul vermək imkanı yaranar. Biz tələbələrimizi oxuduruq və buradakı olan tələbələrimiz, hər birimiz kənddən oxuyub gəlmiş adamlar var burada çoxlu. Adamlar boğazından kəsib uşaq oxudurlar və bir də hardasa kiraya pul verməyə məcbur olurlar. Nə böyük şeydir ki, o tələbələr üçün yurtların salınması, tələbə şəhərciklərinin hazırlanması, onların bir yerdə güvənli şəkildə yaşamasını təmin eləməyin. Orada kitabxanaları, idman meydançalarının yaradılması. Bunları eləmək mümkündür və sadəcə bunu istəmək lazımdır. Biz əgər bu addımları atarıqsa, qısa zaman ərzində o insanlarımız vətəni qayıdarsa, onda çox ciddi nailiyyətlər əldə edə bilərik. Mən dünən də dedim, bir vaxtları Putin Yahudi mənşəli iş adamlarını ölkədən bir formada çıxarmışdı, pullarını əlindən almışdı. İndi milyarderlər klubu yaratmanın Azərbaycanlı milyarderlərdə bir formada vəsaitini bir daha Azərbaycana qoymamağının yolunu tapdı. Biz ölkəmizdə olan insanların xaricin əlində qalmasına, vəsaitdən orada qalmasını qarşısını almaq üçün proqramlar hazırlamalıyıq. Və bunun üçün ən böyük addım məncə böyük bir amnistiyadan keçir. Kənarda olan, müraciətdə olan, hər hansı bir xətalar buraxmış bütün insanlarımızı amnistiya edib ölkə qaytarmaq lazımdır. O insan potensialını bir yerə qoyub iç güclərimizi sökməliyik. Əgər iç güclərimizə sökənəksə biz millətimizin dərdini qısa zamanda həll edə bilərik. Qarabağ problemində həll buradan keçir. Ölkənin ərzaq təhlükəsizliyi məsələsi də həll buradan keçir. Millətimizin inkişaf eləməsi məsələsi də buradan keçir. Mən bütün bunların həyata keçirilməsi üçün əgər etimadınızı qazanıramsa müəyyən proqramları həyata keçirəcəm. Gecəniz xeyir.